Hər vaxtınız xeyir olsun, dəyərli abituriyentlərimiz, hər birinizi salamlayıram. Əziz buraxılış imtahanına hazırlaşan 11-ci sinif şagirdlərimiz. Bu gün sizlərə Güvən 120 mətn kitabından 11-ci sınavın izahını təqdim edəcəm. Bu vaxta qədər artıq biz sizlərə 10 sınavın izahını təqdim etmişik və 11-ci sınavın izahını da bu gün təqdim edəcəm. İzah keçməmişdən öncə məlumat üçün bildirim ki, bizim 9, 10 və 11-ci siniflər üçün tam ödənişsiz WhatsApp qrupumuz fəaliyyət göstərir. Həmin qrupda həftə 2 dəfə canlı dərs keçirilir. Həmçinin bu cür sınaqlar eyni zamanda digər sınaqların izah artırır və hər mövzuya qızıl qaydalar və açar sözlər təqdim edilir. Həmin qrupa daxil olmaq istəyirsinizsə 051 785 15 və 25. Bu nömrə ilə əlaqə saxlayırsınız və sizi həmin lazım olan qrupa yönləndirir. Bir daha qeyd edim ki, qrup tam ödənişsizdir. Sizdən isə xahişim budur ki, YouTube kanalımıza abunə deyilsinizsə, YouTube kanalımıza abunə olun, bəyənin paylaşın, rəy yazmağı da unutmayın. Başladıq 11-ci sınavının izahına. Deyir, müəllimi dünənki tapşırığı hələ yoxlamamışdı cümləsində sözlərin morfoloji təhlilində yanlış fikir müəyyindir. Müəllimi, adlı xalda olan sadə isimdir. Bəli, onun müəllimi, öz müəllimi, mənsubiyyət kəsi qəbul edir. Biz bunu nədən bilərik? Əvvəlinə, öz Yerik aldı söz artıra bilərik mi? Bəli. Demək yanlış fikir deyilsə, A bəndə yanlış fikir yoxdur. Doğrudur. Dünənki düzəltmə zərfdir. Dünənki xeyr. 2-2 dakidəki heç vaxt zərf düzəldə bilmir. 2-2 dakidəki yalnız və yalnız demək isim və sifət düzəldir. Bu cümlədə isə sifətdir, zərf deyil. Cavab olacaq B bəndə. 2. Tərkibə görə təhlil eyni olan sözlər müəyyidir. Yaraşıqlı. Baxın, yara, yaraş, yaraşıq, yaraşıqlı. Boyaqçılıq, boya, boyaq, boyaqçıq, boyaqçılıq. Düşmənçilik, düşmən, çilik. Çəkisizlik, çəkisiz, çəkisizlik. Yarallar, jar, yara, yaralı, yarallar. Qaldırıcısız, qaldırıcısız, qaldırıcısız. Demək, uyğun gələnlər hansılar oldu? Demək, olacaq 1, 2 və 4. 1, 2 və 4. 3 leks çəkisdən ibarətdir. Cavab olacaq demək, deməndir. 3. Nöqtənin yerinə hansı söz yazılsa cümlədəki mənsubiyyət şəkilçi sözünün işləndiyi əmişdə demək, onlar pərəstişkarları yola saldılar. Səhər onları səhərə stadiondan dəstə-dəstə. Baxın, səhər pərəstişkarları kimi bu təsdiqdir. Onları pərəstişkarları təsdiqdir. Şəhərə pərəstişkarları. Bax, mütləq diqqətli olacaq. Onları pərəstişkarları yola saldılar. Nöqtənin yeri hansı söz yazısı? Cümlədə mənsubiyyət şəkilçisi sözün işləndiyi əmfidin pərəstişkarları. Onların, əslində burada nədir? Baxın, burada nədir bitib. Onların pərəstişkarlarını yola saldılar. Onları pərəstişkarları. Şəhərə yox, stadiondan yox, dəstək. Onları pərəstişkarları. Burada nəsə çatmır düşünürəm. Onların pərəstişkarlarını olsaydı C bəndə olardı. 4-cü izahına baxaq. Rəqəmlər yerinə hansı fikirlər yazılacağı müvafiq ardıcılığı müəyyən edin. Qorxaq, çoxdan qorxaq bu. Elə fikir yazmalıyıq ki, hər ikisinə uyğun olsun. Gəlin baxalım. Demək, bir elə fikir yazmalıyıq. Qorxaq və çoxdan. Qorx-qorxaq. Çox-çoxdan. Qoru-qoruq. Böyük-böyük. Böyük sözü olsa boyaqdır. Necə elə bir şey? Boyaq olar elə. Bu söz elə boyaq olar. Demək, baxalım. Deyir, kökü feil olan qurusu düzəltmə isimdir. Kökü feil olan qurusu düzəltmə isimdir. Demək, anlara yazıb bilər. Anlara yazıb bilər ki, qoru-qoruq, boya-boyaq. Kökü feil olan qurusu düzəltmə isimdir. Demək, ikiyə yazdığı anı o boyaq sözüdür. Kökü feildir. Ağ şəkilçi düzəlib. Biz onu 2-yə yaza bilmərik, çünki qoruq sözünə aid deyil. B-ni 2-yə yaza bilmərik. Böyle olan variantda avtomatik qatırıq gedir. Camız olacaq ilə A bəndi. Baxaq, 2-yə. 2-yə eyni zamanda. Demək, 2-yə anı yazdıq. Həm sadə, həm düzəltmə söz kimi düşünə bilər. Bəli, həm qorxaq, həm də çoxdan. Gəl qorxaq, bir də çoxdan azı çıx. Yaza bilərik mi? Bəli. Demək, 1-ə C-ni. 3-ə də E-ni yazacaq, hər ikinə aiddir. Dodaqlanan saat işləmiş düzəltmə demək, sözdür. O və O. Yaza bilərik mi 3-ə? 3-ə də E. 1, C, 2, A, 3, E. Cavab olacaq A bəndi. 6. Hansı cümlələrdə feildən düzəlmiş, feil işlənmişdir? Bugün sənə taxtdan oyuncaq düzəldəcəm.
Düz düzəl, bu feildir. Üzrə sifətdir, ola bilməz. İlk dəfə görürsə eşidildikdə, eşidil, eşid və eşidildikdə heç kim fikir vermədi. Eşidilmək 2. Demək 2. Mən fəxrli atama baxıb fikirləşirdim ki, fikirləşir onun kim olacağım. O gün xatırladıqca, xatırladıqca gözlərindən nədir? Qan, nədir? Canlanırsan, canlan. Bu gün sənə taxtın oyuncaq. Bu nədir? Düzəldəcəyəm. Bunu yazıb bilmədim. Cavabım 1-2'dir. Mən fərqli atama baxıb fikirləşirdim ki, onu kim olacağım? Yox. O günü xatırladıqca, xatırladıqca gözlərimdə nə canlanırsan, bu da yox. Bu gün sənə taxtın oyuncaq. Bu bilmirəm nə yazılıb, deyəsən 1-2 olacaq cavab. Bir fail işlənmişdi. 1-2 olacaq cavab C bəndi. İndi ora nə yazılıb bilmədim amma digər uyğun gəlmir. 7-ci sual. Burada deyəsən 4 qalıb, hə? 4 demədik bəli. Hansı sözün tərkibində inqilabı sifətinin yaranmasına iştirak edən çəkici var? İnqilab və inqilab. Elə deyilmi? Sifət sözündən leksik çəkici. Tibbi, çəki, qızılı, sürməyi, qəhvəyi. Demək. Cavabı nə? Tib, tibbi. Elə deyilmi? Tib, tibbi yardım. Necə yardım? Baxın, B bəndi. Sonra 7. Biri düzəltmək sözü ilə enkökçülü sözdür. Düz, düzülmək sözü. Düz, düzül. Il, il, ul, bir də köçdə feildir. Feildən enkökçülü olsun. Yəni düzlər, düzgün, əzgin, süzgün. Baxın, cavabı D bəndi. Digərlərində isə kök, düzlən, düzlük, düzəl, düzlər. Digərləri sifət olduğu halda, demək 7-də düzgün sözündə D bəndi isə feildir. Düz, düzgün, əz, əzgin. 8. Vermiş cümlədəki sözlərin morfoloji xüsusiyyətlə bağlı düzgün şey seçin. Ürəyim qanat çalmaq istəyən quş kimidir. Demək, isimlər konkret isimlərdir və adlı hal işlənmişdir. Ürəyim qanat çalmaq istəyən quş kimidir. Ürəyim qanat çalmaq feildir, istəyən quş. Baxın, burada ürək və quş. Düzdür, bir, düzdür, biri götürə bilərik, bəli. Məsdər tərkibi feil sifət tərkibi işlənmişdir. Burada quş kimidir, necə quş? Qanat çalmaq istəyən quş. Məsdər tərkibi yoxdur, iki səhvdir. Xəbəri şəkil qəbul etmiş söz əsas nitqəsi hissəsi deyil. Bəli, kimidir, çünki qoşmadır, düzdür, 1-3. Cümlədə aman xüsusiyyətində malik əvəzli işlənmişdir. Yox, bu əvəzlikdir, bu qoşmadır. Əvəzlik burada yoxdur, 4-də səhvdir. Cavabımız 1 və 3, yəni B məndir. 8. 9. Bizim həyətdə də Orxan tək işləyir cümləsində fərqlənmiş söz bitişi yazılsa nə dəyişməz? Orxan tək. Olacaq nəyə qoşma? Əsas nitqəsinin sayı. Bizim həyətdə də 1, 1, yenə də 1 olacaq. Yenə 2 olacaq. Dəyişmə sayı səhvdir. Dəyişir. Çünki 1-dir. Artıq bu tək yazılsa Orxan tək. Baxın. Orxan tək. Bu olacaq qoşma. Artıq 2 dənə nitqəsi olacaq. Deyir, dəyişmə səhvdir. Də və tək. 2 dənə oldu. Dəyişmə səhv deyir. Baba dəyişəcək yəni. 9-dan onu götürə bilmərik. Köməsi nitqənin sayı. Dəyişəcək. Qrammatik məna maşulu sözlərin sayı. Dəyişəcək. Çünki burada tək artıq zərfidir. Çevirir bu nə? Əsas nitqisəsi. Qrammatik məna maşulu sözlərin sayı dəyişəcək. Elə deyilmi? Demək. Dəyişmir, dəyişmir. Çünki bu burada, belə deyək də, zərf olsa da, baxın, bu tək işlər. Burada zərf olsa da qrammatik mənaya malikdir. Belə deyilmi? Qoşma olsa qrammatik mənaya malikdir. Yəni, hər iki halda qrammatik mənaya malikdir. Sayı dəyişmir. Cavabı C bəndi. Leksik mənaya malik olan sözlərin sayı dəyişəcək. Cümlə sözlərin sayı dəyişəcək. Cavabı C bəndi. Cümlə şəxsi yoranın növlərinin ardıcı müəyyidir. Böyük söz qaytarmaq olmaz. İçəri girmək istəyəndə icazə istəyərlər. Hər il bu bağda müsamirə verirlərdir. Demək, cavab nə olacaq? Demək, bir-bir gəlin ardından düzəyim. Demək, böyük söz qaytarmaq olmaz. Demək, ardıcılıdır, bəli. Bu olacaq nə? Demək, şəxsiz. Qaytarmazlar yox, qaytarmaz olmaz, şəxsiz. İçəri girmək istəyəndə icazə istəyərlər. Bu nə olacaq? Ümumi. Hər il bu vaxtda müsamirə verilərdi. Bu da nə? Hər il bu vaxtda müsamirə verilərdi. Nə verilərdi müsamirə?
Bu da müəyyən. Müəyyən. Elə deyil mi? Şəxsiz, ümumi və müəyyən. Var mı? Eben. Şəxsiz, ümumi və müəyyən. Gəldik mətnimizə. Görüşdən sonra. Deyir, uzun əsan anası və bacısı oğluya bərabər o alçıqdan oturmuşdu. Sarı Hatun Sultan Əbu Səid ilə söhbətin gedişini olduğu kimi danışdıqca oğul əsəbləşirdi. Rəsləndə isə yumruğunu gürz kimi dizinə endirirdi, anası onu sakitləşdirirdi. Döz oğlum, hökmdarın birinci üstünlüyü onun səbridir. Səbirlə dünyanı tutmaq olar. Səbirsizlik də ayağın altına bir qarış torpağı tutuzarsın. Biz ondan vaxt oğurladıq. Vuruş olmayacaq. Biz Qarabağdan çıxırıq. Bilmək olmaz. 5 gündən sonra nə baş verəcək. Bizi çox lütflə qarşılı lütflə yola saldı. Amma Şeyh Heydər sultanın hədiyələrindən ağlın bir şey kəsmədi. Mənim də. Sən nə fikirləşirsən? O qolbaq ki var, onu gərək açıq verəydilər, bağlı verdilər. Bu deməkdir ki, siz mənim əlimdə bu qolbaq kimi mühasirədəsiniz. Mən də verdik kitab. O deməkdir ki, sən bu işlərə qarışma. Get kitabını oxu. Bizi daima göndərdim, qılıncı başa sala bilmədim. Verən dedi ki, bu qılınc dosta bağışlayır. Uzun əsən qalxıb alaçığın dirəyindən asılmış qılıncı götürdü, dəstəyi ovcunda itdi. Əlini qılını atdı. Qılıncı silmək istədi, amma tiyə qılından çıxmadı. Bir də güzel elədi, yerə çıxmadı. Bu, qılıncın tiyəsi yox idi. Demək belə, mən də demək istəyirəm ki, sənin qılıncın tiyəsi yoxdur. Qılıncın qında pas atacaq. Anna, mən onunla vuruşmaq istəyirəm. Oğul cavansan, beyni hələ qandır. Hər şey ölçüb biçmək lazımdır. Çağır sərkərdələrini, yaxın adamlarını, axsaqqalları məsləhətləşək. Sənin bu döyüşün diri gözlü ölümün ağzına atılmaqdır. Dayı, ona kələk gəlməliyik. Biz buradan çəkilək. Qoy sultan arazı keçsin. O arazı keçib Qarabağa gəlsə işlə düzələcək. Onda biz arazı ota keçərik. Qarabağda bu qış ot yoxdur. Quraqlıq keçib tağıl da yoxdur. 40-50 minlik ordunu. Bir o qədər atlı filləri, dəvələri qida ilə təmin etmək mümkün deyil. Biz də arazın otayını yolla keçərik. Əbu Səidin özü keçəcək o qol bağın arasına. Arazın otayını keçsək, Ərdəbil də bizim olacaq. Qoşun elə bir Darul İrşaddan gələn ehsanla saxlayar. Hər gün yüzlərə mürid gəlir, onları silahlandırıb qoşunun çayını artıraq. Xorasandan gələn yolları kəsib qoşunumuzun bütün ərzaq yolunu bağlayır. Bu planda sonra uzun əsən üçün zülmət gecə gündüzə döndü. Sevincdən gözlər ulduz kimi parladı. Daha söhbətini uzatma lazım bilmədim. Heç kim daha çağırmadan. Ayrı təkliflər olsa, fikirlər hasalanacaq da, yəni parçalanacaq da. Bu fikrin üçünün bu fikrin üçünün arasında qalacağını sözləşdilər. Bu fikir üçünün arasında qalacağını sözləşdilər. Gələk demək birinci sualımız. Siz də mətni oxuyacaqsınız və sualların cavabını sizlərə paylaşıram. Demək, Şeyh Heydərin planı necə adlandırıla bilər? Strategiya, trayektoriya, taktika və terror. Demək, bunun strategiya və taktika. Çünki taktikadan istifadə edirdi, aldatmaq istəyirdi. Elə deyil mi? Aldatmaq istəyirdi, strategiyadan istifadə edəcək, olacaq demək bir bəndi. 12. Sultanın hədiyyələrini nəyin rəmzi kimi qiymətləndirmək olar? Qolbaq, kitab, qılınc, demək nə? Demək, qolbaq barışıq xeyr, barışıq deyildi. Mühasirə, bəli, 2. Kitab, ədəb, elm, xeyr. Nə ədəb idi, nə də elm idi. Çünki deyir ki, get kitabını oxu. Nə ədəb idi, nə də elm idi, heç birisi. Qılınc, qan, zəiflik. Deyir ki, sənin qılıncın qınında qalacaq. Yəni, zəifsən sən. 6. Cavab olur, 2 və 6, yəni cəbəndir. 13. Qarşısına rəqəm yazılmış hansı cümlədə məcazi mənə işlənmiş söz var? Məcazi mənə işlənmiş sözü tapmalıyıq. Gəlin tapağın rəqəm yazılmış cümlədə. Demək, rəqəm yazılmış cümlə. Sarı Xatun Sultan Əbu Səid söhbətin gedişini, söhbətin gedişi 1-də. Sonra biz ondan vaxt oğurladıq. Vaxt oğurlamaq 2-də. 1-2. 1-2. Əgər cavabları 2-2 veribsə, 1-2. 1-2. 5-ə də baxaq. 1-2 uyğun gəlir. 5-ə də baxaq. 40-lı ordunun bir o qədər atlı filləri dəvələri qida ilə təmin etmək mümkün deyil. Bunlar hamısı həqiqdir. Cavab olacaq 1 və 2, yəni 13-də B bəndi. 14. Sarı xatına aid fikri deyil. Ciddi qərarlar zamanı axsaqqalların məsləhətini dinləmək lazımdır. Bəli, dinləmək istəyirdi, düzdür. Məğlubiyyət cavan hökmdarın təcrübəsizliyinin nəticəsi kimi ortaya çıxır. Burada, demək, sarı xatına aid deyil, 2 aid deyil, bax 2. Hökmdar itkilər vermək üçün düşmənə hilə ilə qalib gəlməlidir. Hilə ilə qalib gəlməlidir. Xeyr, bu onad fikir deyil. Sarıxatına aid deyilsə, demək, aid fikirlər, bizə aid deyil deyirsə, gəl. Demək,
Bir ona aiddir. Bir ona aiddir. Bir olan variantlara çıxırıq gedir. Növbətini çıxırıq gedir. Demək məğlubiyyət cavan hökmdarın təcrübəsinin nəticəsi kimi ortaya çıxır. Bəli, ona aid deyil. Çünki o Batısı oğluna aid idi. Cavan hökmdarın təcrübəsinin nəticəsi kimi ortaya çıxır. Hökmdar itkilə vermək üçün düşmən hiləri qalib gəlməlidir. Bu Batısı oğluna aid idi. Sarxatına aid deyil. Uzun Həsənin Batısı oğluna arxan idi. Demək 2-3. Səbirli hərəkət etmək hökmdarın baş üstünlüyüdür. Bəli, Sarxatın oğluna deyir ki, səbirli hərəkət etmək. Aid desə 1, 4. Aid olmayan desə 2-3. Cavab olacaq 2 və 3, yəni A bəndir. Aid deyil. 15. Mətnlə bağlı düzgün fikri müəyyən. Uzun Həsən hədiyyə göndərilən qılıncın tiyəsinin olmasını təsadüf hesab etmirdi. Bəli, təsadüf hesab etmirdi. Düzdür. O deyirdi ki, göndərə bilər ki, yəni siz bizdən zəifsiz. Qərar alındı ki, Xeydərin planını ağsaqqallar müzakirə etdikdən sonra həyata keçirmə başlasınlar. Xeyr, belə bir şey qərar alınmayıb. Sultan Əbu Səid qonaqlarına qarşı hörmətsiz davranmaq Uzun Həsənin qəzəbinə səbəb olmuşdur. Xeyr. Uzun Həsən hökmdarın kimdənsə məsləhət almasını acizlik kimi qiymətləndirir. Xeyr, acizlik söhbətdə yox idi. Cavab olacaq yalnız və yalnız bir. Yəni deməli. 16-cı sual. Demək, Şeyx Heydərin planlarının şəraiti və zamana uyğun olduğu iki faktla sübut edir. Demək, zamanı və şəraiti. Demək, Qarabağda ot yox idi. Yazın Qarabağda ot yox idi. Elə deyilmi? Qarabağda ot yox idi. Sonra nə yaza bilərik? İl qurallığı keçmişdi. Sonra Əbu Səidin yolunu kəsə biləcəkdi. Və s. yaza bilər. 17-ci sual. Haqqdan danışan dövrdə qadınların dövlətin idarə edilməsində yeri haqqında mətnindən hansı məlumat əldə etmək olar? Bəli. Elə Sarı Xatun haqqında. Bax. Sarı Xatun çünki oğlu ilə bərabər dövlət işlərində, hətta sülh müqavilələrində iştirak edirdi. Buna cümlə yaza bilərik. 18. Aforizmlərə baxaq. Düşməni öldürmək əvəzinə onun şəfqətini yola gətirir. James Allen. Aforizmə uyğun gələn mətn mövzunu əlaqələndirin. Uyğun gələni. Demək, uyğun gələn əlaqələndirəyim. Yolu düzgün seçə bilsən, düşmən silah özü üçün yükə çevrilə bilər. Bəli, baxın buyurdu. Çünki ona təliyə salmaq istəyirdilər. Düşmənin çox təhlükəli olduğunu bil ki, geri çəkilin. Xeyr, geri çəkilin söhbət getmir. Düşmən qazanmaq istəyirsənsə, özünü dostlara yük tut. Demək, düşmən qazanmaq istəyirsənsə, düşmən çox təhlükəli olduğunu bil ki, geri çəkilin və onu aradan qaldıra biləcəyiniz vaxta qayıdın. Hə, deyir ki, biz vaxt tutduq. Düzdür, düzdür. Anası deyir, ha, biz vaxt tutduq. Geri çəkilin və orada aradan qaldıra biləcəyiniz vaxta qayıdın. 2-3. Düşmən qazanmaq istəyirsənsə, o dostdan yüksək tut. Yox, bu səbəb. Cavab oldu 2-3. 19. Mətnə görə doğru fikir müəyyən edib seçimi İslam. Sultan Uzun Həsənin dost münasibəti bəslədiyini dediyi zaman səmimi idi, səmimi deyildi. Demək, baxaq. Səmimi deyildi. Çünki alladırdı, səmimi deyildi. Onun verdiyi hədiyyələrin mənası bunu sübut edir. Çünki hədiyyələrin mənası, hədiyyə üçün iki dənə yer var. Hədiyyələrin mənası bunu sübut edir. Sübut edir. Qolbaq, qılıncsız qılınc və s. Mətnə çərçivə daxil verilmiş hissələrə əsas cədvə tamamlayın. Demək, çərçivə daxil verilmiş söz. Mətnin üslubu xüsusiyyəti konkret nümunə sübutu. Baxaq, çərçivə daxil verilmiş sözümüz görür. Nədir? Hə. Oğul cavansa, beynin hələ qandır. Beynin qan olmağı, ölçüb biçmək lazımdır. Sonra gecə gündüzə döndüyü. Demək, məcazi mənalıdır sözlərdir. Demək, mətn üslubu xüsusiyyəti hansılardır? Demək, mətn üslubu xüsusiyyətində. Demək, burada təşbih var. Təşbih var. Sonra inversiya. İnversiya söz sırasının qəsdən pozulmağı. Elə deyilmi? Məsələn, inversiya deyə bilək, məsələn, çağır sərkərdələr. Orada belə bir cümlə var, baxın. Çağır sərkərdələri. Sərkərdələri. Bu inversiya. Sonra təşbih deyə bilərik, təşbih. Elə deyilmi? Hə? Deyir ki, beyni qandır. Bax, təşbih. Beyni qan kimidir. Yazıram ki, beyni qandır. Baxın, bunu biz deyə bilərik. Deyə deyilmi? Sonra, hər oyunlar. Qədim Yunanıstan haqda öyrəndiyimiz məlumatlarda da məlumat olur ki, qadın və qızlar olimpiya oyunlarının qatılmasına ciddi qadağa var idi.
Buna baxmayaraq olimpiya oyunlarından bir ay sonra olimpiya stadionunda Hera ilahəsinin şərəfinə qızlar arasında qaçış yarışması keçirildi. Hera nə zamanı Zevsin həyat yoldaşı ilahə Hera həsr olunmuşdu. Onların məhz kral Felopsun arvadı Hippodamiyanın təsis etməsi yaratması barədə əfsanə belə var. Başqa bir əfsanə görə isə təsisdir məhz Elis şəhərində olan 16 qadın idi. Buna görə də Hera sonradan 16 keşişin rəhbəri altında keçirilirdi. Ona ilk öncə ayinlə ilahi Hera'ya qurban verməklə başlar. Çünki o dövrlərində idman yunanlıları tərəfindən bir növ tanrıya xidmət etmək olunurdu. Daha sonra iştirak edən idmançılar qoyun qanı və su ilə təmizlənirdi. Sonra qurbancaqda ilahiyyət çəkilər, meyvələ, şərab və zeytun yağı qurban verilirdi. Nəhayət, əsas hədiyə bu bayram xüsusu toxunmuş və gözəl naxışlar işlənmiş peplos, ənəvi qadın paltarı qoyulurdu. Qurbanlar ardınca qaçış yarışları, agonlar keçirilirdi. Bütün qızlar əsaslarını açıq buraxaraq qaçırdılar və qısa xiton geyinirdilər. Lakin eyni zamanda hər birinin sağ çiyini açıq olurdu. Qaliblərə zeytun çələngi və Hera məbədinə qurban kəsilən inək cəmdəninin birisi təqdim edildi. Bu yarışlarda 3 yaş qrupuna aid gənc qızların iştirakına icazə verildi. Kiçik, yenitmə və gənc subay qızlar. Onların qaçmalı olduğu məsafə kişilərin qətli məsafədən daha qısa idi. Sonra qaçışa başqa yerlərdə əlavə edildi. Qədim tarix bizim üçün bir çox qalibərin adını qoyub saxlamışdır. Məsələn, Tebes kralı Ampionun qızı Chloris o qədər məşhur mançı idi ki, şəhərin 7 qapısından biri onun adına alışırdı. Chloris həmçinin gözəlliyinə görə məşhurdur. Əli qaçlarına biri də Arkadiyadan olan Atalanta idi. O yarışın qalib adını qazanmışdı. Buna belə Atalanta dəqiq atış açmağı bazarı bəzən döyüşdə məşğul idi. Spartalı kralı ikinci Arxidamın qızı Kriska dəfələrlə İppodromda araba yarışlarına qalib gəlmiş və 4 atlı arabanı idarə etmə qələbə qazanmışdı. Məlumdur ki, atlıq yarışlarında başqa qadınlar da qalib gəlirdilər, amma yenə də Kriska kimi şöhrət qazana bilməyiblər. Onun şərəfinə Olimpiya Zevs məbədindən bürünc şəkli qoyulmuşdu Olimpiyada. O Yunanıstan Olimpiyadasında araba yarışında Zeytun çələngini qazanan yeganə qadın idmançı idi. Zeytun çələngini qazanan yeganə idmançı deməli Kliska olmuşdu. Kliska olmuşdu. 21. 20 suala baxaq. Demək, mətnə bağlı yanlış fikrim idi. Hera oyunları Pelopsun arvadı Hippodamiya şərəfində təsis olunmuşdu. Demək, diqqətli oluruq. Yanlış fikirlərdir. Hera oyunları Pelopsun arvadı Hippodamiya şərəfində təsis edilməmişdi. Bax, bu fikir yanlışdır. Elə deyilmi? Bu fikir yanlışdır. Kiz açılıq yarışında o qədər şöhrət qazanmışdı, şərəfini heçlə qoymuşdu. Bəli, düzdür. Atalanta araba yarışlarında xüsusi maharət çıxış edib qələbə qazanmışdı. Atalanta, xeyr. Hera oyunları ancaq qaçış yarışları təşkil olunmurdu. Bəli, ancaq təşkil olunmurdu. Çünki orada atıcılıq da var idi. Səhv kimi cavab olacaq. Demək, 21-də 1 və 3 yanı deyibəndir. Mətnin isə abzasında Hera oyunları haqqında məlumatın iki müxtəlif versiyasını təqdim müşahidə olunur. İki müxtəlif versiyası nə idi? Bir deyir ki, atıcılıqdır, bir də qaçışdır. Atıcılıq və qaçış barəsində də söhbət ikinci abzasına gedir. Baxın. Belə bir əfsanə görə, demək, baxın. Hera oyunları Tanzevs həyat yoldaşı Hera'ya həsr olunmuşdur. Hippodin səsr olunmamışdır. Başqa əfsanə görə təsdiqlə İvəs İlə şəhərinin bunun görə 16 yaş rəhbərinin altında idi. Bizə nə deyir burada? Məlum iki müxtəlif məlumatın iki müxtəlif versiyası üzr istəyirəm. Məlumatın iki müxtəlif versiyası bax burdadır bax. Biri deyir ki, Hera'ya həsr olunmuşdu. Hippodamiya təsiri. Biri deyir ki, 16 qadın təsiri. Bax, haqqında iki müxtəlif məlum. Biri 16 qadın, biri deyir Hippodamiyanın. Görürükmü? Demək cavabındır. 20. Düzgün əlaqələmə müəyyən. Qızlar Hera oyunlarında iştirak etmək istəyirdilər. Zeytun çörəyi mükafatlandırılırdılar. Çiçək meyvə və zeytun yağı hədiyyə verilirdi. Qızlar Hera oyunlarına qalib gəldilər. Bütün qaliblər şərəfinə heykəl uzadılırdı. Demək, qızlar Hera oyunlarına iştirak etmək istəyirdilər. Xüsusi ayinlə yerinə yetirirdilər. 1D. Baxın, 1D yazıcıq. 1D. Sonra digər yoxdur. Qızlar Hera oyunlarına qalib gəlirdilər. Nəticə olaraq nə verilir? Çiçək, meyvə və yağı, zeytun yağı hədiyyə edilirdi. 2D yazıcıq nə? 1D, 2B. 1D, 2B. Deyə bilər ki, mi? 1D, 2B. Zeytun hədiyyə verir. Xeyr, qızlara verilmirdi. Qızlara verildi. Zeytun çələngi mükafatlandı. Baxın, mükafatlandırma var. Demək, 1D gedəcək. 1D, 2 və 2D,
2A. 1D. 2A. Bak, ən düzgün variant budur. 1D. 2A. 1D. 2A. Cavab var mı? Böyle bir cavab verme. 1D. 2A. O da B bəndi. 24. Mətnə məlumatla daha dəqiq əks etdirən fikir müəyyidim. Demək. Araba yarışında Zeytun çələngi qazanan yeganə qadın Kliçka idi. Bəli, mütləq. Hero oyunlarında Zeytun çələngini qazanan yeganə qadın. Hero oyunlarında xeyr. Hero oyunlarında deyil o. Araba yarışlarında. İştirakçılar qurban kəsilən inəyin ətindən verirdilər. İştirakçılara, xeyr, iştirakçılara yox. Qalib gələnə verilirdi. İştirakçılara yox. Qalib gələnə verilirdi. 3-də səhvdir. Demək 3-də səhvdir. Qurban kəsilən inəyin ətindən qalba, bayra qaliblərə verilirdi. Düzdür. Hero oyunların bütün qaliblərin adları əbədi, xeyr, bütün qaliblərin adları əbədiləşdirilməyib. Hero oyunların bəzi qaliblərin adları əbədi, bəzi qaliblərin adları əbədi. Cavab azı deməli 1, 4 və 6. 1, 4, 6, yəni cəməndir. 25. Mətnə tünq qara hərflə verilmiş sözün kontekstə uyğun mənasını müəyyən edin. Tünq qara hərflə verilmiş sözü gəlin tapağım. Demək. Ayin. İlk öncə ayin. Ayin nədir? Bax, dini ayinlər, dini mərasim. Elə deyilmi? Mərasim deyə bilərik. Demək, mərasim və ibadət. Deyil mi? Müasir ölçülərə görə qət olunan bu məsafə təxminən 160 metrə uyğun gəlir. Cümləsinin mətnini cavab edəcəm. Demək, 160 metrə uyğun gəlir desə, bax, 4-cü adresi orada deyir. Baxın, 4-cü adresi gəlin. Bax. Baxın, 1, 2, 3 və 4-cü. Baxın. 3 cəhətdən ikisini yönəltməyə bax. Baxın, məsafə 2 ilə qət etdiyində az idi. Baba, bura əlavə edə bilərik ki, 160 metrə bərabər idi. Bu da 4-cü abzasıdır. 4-cü abzas. Mətnə əsasən doğru kimi öyrətin, əsaslandırın. Hər oyunda iştirak etmək üçün qadınlara heç bir məhdudiyyət qoyulmamışdı. Xeyr, bu səhvdir. Çünki yaş məhdudiyyəti var idi. Bax, bu yanlışdır. Bu yanlışdır. Yanlış qoyaq, X qoyaq bunun qabağına. Yanlışdır. Demək, hər oyunda iştirak etmək üçün qadınlara müəyyən məhdudiyyət qoyulmuşdu. Bəli. Mən əsas doğru kimi öyrətin. Hə, doğru fikir desə 2 doğrudur, 1 yanlışdır. Demək, 1 yanlış, 2 doğru. Çünki yaş məhdudiyyəti var idi. 28. Təsadüf axı vermiş ifadə mənasını izah edin. Təsis etmək, yaratmaq. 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 Əsasını qoymaq. Əsasını qoymaq. Qoymaq. Deyə bilərikmi? Bəli. Xulas və klinika hər ikisi üçün ortaq olan kimi məlumatdır. Hər ikisi üçün ortaq mənim nə idi? Kral qızları idi. Baxın, yazıram. Kral qızları idi. Elə deyim, kral qızları idi. Sonra idmançı idi. İdmançı idilər. İdmançı idi kral qızları. Sonra qalib olublar. Kral qızları idi. İdmançı idi, qalib olmuşlar. Sonra 30-cu sual. Deyir ki, müddəyə və fakt. Qızlar səslərini açıb bıraxıb qaçırdılar. Bəli. Qızlar səslərini açıb bıraxıb qaçırdılar. Düzdür. Açıb bıraxıb qaçırdılar. Sonra nədir? Bizə müddəyə. Müddəyə fikir deməkdir. Bizə fikir lazımdır. Hə? Hə. Xüsus demək, açıb bıraxıb qaçırdılar. Demək, oyunun... Yazıram ki, oyunun qaydası var idi. Bu fikir. Sənin fikrində bax, bu da onun faktı. Qızlar səslansı bıraxıb qaçırdı. Sonra hansı faktlar deyə bilərik? Sonra qaliblərə zeytun çələngi verirdilər. Zeytun. Zeytun, hə? Çələngi verirdilər. Yaza bilərikmi? Zeytun çələngi verilirdi. Sonra qurban kimi inək kəsilirdi. İnək kəsilirdi. Baxın, bu da faktlardır. Müddiyə oyunlara qaydası var idi. Qızlara saçlansı bıraxırdılar. Qızlara zeytun çələngi verirdi və inəklər qurban kəsilirdi. Belə, dəyərli abituriyentlərimiz, inşallah növbəti video izahlarımızı sizlər üçün təqdim edəcək. Diqqətinizə görə təşəkkür edirəm.